Salam dostlar, ümidvaram ki yaxşısınız. Hamınız, bugün 6-cı gündür bizdə. İstirahat günüdür, weekend. Çalışırıq. Maksimumda olmasa hər fürsətdən istifadə eləyək, hər weekenddən istifadə eləyək. İstirahatımızı eləyək, bir dəftən işləmişik var gücümüzlə. Evet. Niyə görə bugünkü veriliş deyirəm, çəkiliş sırf İstirdim plazanı sizə çəkim, göstərmək istirdim ki, burada fərqli millətlər necə özləri üçün şərait qururlar. İnşallah biz özümüzdən görək, özümüzdən görək. Hal-hazırda mən Young and Steels o tərəfdə, Young and Finch o tərəfdə. Young da Kanadanın ən uzun küçələrindən biri olan küçəsidir. Yəqin ki, xəbəriniz var da, Kanada ilə maraqlanan insan bilər ki, Kanada belə bir yol var. Maraqlısı nədir? Məsələn, niyə məhz bir insanı, bir millətlərin bir yerə toplanması niyə belə maraqlı görsənir? Çünki, bax, belə bir şey görəm. Fars, ərəb dilində hər bir şey, qızıl algı satqısı və farsi art, qalereyalar, nə bilim, qiymət, currency exchange, burada nədir? Burada pul dəyişdirmələridir. Bu binadır, bu plazadır. Bax, qabaqda inşallah gedəcəm, oradan da göstərəcəm. Xörəyallı supermarketdir. Bizim mətbəxə, bizim marketlərə daha yaxındır. Ona görə bura tez-tez gəlirik. İranlılar, farslar, bir də görsən Azərbaycan da danışırlar. Elələr var, Azərbaycan da danışır. Elələr var, danışmır, amma başa düşürlər, belə xırda da olsa qırıq-qırıq başa düşürlər bizləri. Eləsi var, təmiz Azərbaycan ilə danışır. Təmiz də belə, rahat. Nə bir ləhcə ilə belə əməli başlayır. Orada da Zamanis var, ət maqazinidir. Yaxşı halal ətlərdir, belə ləzzətli ət verirlər. Burada da Arzon supermarketidir, bizim mənim ilk marketlərindən biri. Nə mənada? Həm marketdir, həm içində yemək deyə bilərsən. Yadıma gəlir ki, bura mən tez-tez gəlirdim, abid eləyirdim burada. Tez-tezində yeməyə götürüb gedirdim evə. İndi mən istəyirdim sizlə bir yerdə girim elə həmin Arzon supermarketə ki, yemək sipariş eləyim. Görəsiniz, burada belə bir atmosfer də var. Nə halal yazılıb, open. Şirinliyatlar. Sorry man. Sorry. Koronaya görə hamısı məsafə saxlayır. Bir də gördüm, bir dənə kaprizlisi düşdü. Gəlir sənə, şey eləyir. Deyə biraz aralı gəz. O, çörəklərimiz maşallah gördüyünüz kimi də hazırdır. Peşkanın özündən düzəldi. İçindən promoy çıxardıb qoyurlar orada da. İnteresini. Bu neydi, şey eləyir o. Əsir əməli baş. Buy, hə. Bildim nə inir o. Bax, mən də gəldim bura ki, yemək sipariş eləyim. O çirətdir orada. Yemək də ki, nə bilim, səbzidən tutmuş kotletə kimi. Nə bilim, burada qəşən-qəşən soslar var. Küküdür, küküdür o deyəsən, iranski küküdür. İstəyirdim bir dənə adi eşinə aşla kebab istəyirdim götürüm. Hələ ki, o çirid var. Gözləyə o çirid qutarsın. Mallar da görürsün də, yəni hamısı Fars, Ərəb. İranın bayrağı, İran Cumhuriyyəti, nələdilər ona. Evet. Bazı konkret onlarındır, hamısı onların dilində danışırlar. Xarici qonaq şeyləri də olur, müştəriləri də olur. Amma in general özlərinkidir. Öz şeyləri də gəlir. Kebab da verir. Seçirsən nə istəyirsən, menü oradadır. Rahat nədir? Abişin restorandakı kimi. Seçirsən qəşən ətlərcə, indi biz seçib sipariş eləyərik. Bir dənə aşla, bir dənə kebab, bu bir də. Pomidoru ilə, dadı ilə. Okey, gözləyə o çirək tutarsın, sipariş eləyərəm. Vəziri sipariş elədim. Vəziri orada toyuq sinəsi ilə mədir, yoxsa ayağı ilə. Bunlardan bir dənəsi.
düyüsü olacaq yanında, pomidoru olacaq yanında. Belə baba, fresh görsənir. Vəzirin pulu qiyməti heç baxmadım neçədir. Ha, de vəziri breast combo yazdı burada. 13 dollara yazılıb. Burada qiymətlərlə də tanış ola bilərsiniz. Kubide combo ən sadəsidir. Düyü ilə sadəcə kebab verirlər. 10 dollarda 11 dollar taksidən qəbul 12 dollara çıxacaq. Qiymətlər də obrisini görürsünüzdən. Barx, vəziri, vəziri breast, chicken leg, lamb chops. Burada nədir? Bağali polo, fish combo, fish balıqdır, lamb vs. Aha, samosa. Belə. Maraqlı məsələ odur ki, həm də görürüz ki, marketdir, amma içində hər şey deyirlər. Yemək də verirlər, belə sıx-sıxdır, mehribançılıqdır. Evet, yani super deyim sizi, səliqə belə bizdeki kimi deyil. Amma Virginia var, yani əsas gör, bildiyimiz kimi əsas bunun işləməsidir, şey deyil. Funksionallığı da, gözəlliyi deyil. Adam yaxşı olsun, rahat olsun, eləyirlər inşallah, hər şey. Əladır. İndi gözləyir qardaş, atıb orada bizim kebabımızı pişirir, elə gözümüzün qabağında. Rahatdır. Pardon? Yes, I ordered. But I didn't pay. I just ordered. Orada göstərim sizə. Bizim mətbəxə dediyim kimi oxşarlığı çoxdur deyənə. Bura var, daha başqa ləzzətlidir. Geçen, geçen ləzzətlidir. Ləzzətli, ləzzətli şeyləri var, balıqları var. Sərbisi, aşı. Sifarişimi elədim, maşına qoydum. İndi gelim sizə göstərim o xörəyi, bayaq dediğim xörəyi supermarketin. İçərisində girməyəcəm, içərisindəki şərait demək olar ki, hər bir marketdəki kimi eynidir. Sadəcə xörək yazılıb. Burada bildiyimiz nəsə sözdür. Dil bilmək ehtiyac yoxdur, oxuyursan isə xörək, xörək də bizim xörəkdir, yeməkdir deməli. Biraz yaxın bilirsən özüvə. Məsələ, va belə, yenidə də görsünürsən, hamısı məsələn farsların, iranların, plazalarda özlərinə yaxşı şərait tuturlar özləri üçün. Yəni dil bariyeri heç bir narahatlıq elmir, hamısı İran fars dilində danışırlar. Dil bilməyə bir o qədər ehtiyac yoxdur, gəldə nə istəyirsən, eləyirsən. Allah eləsin, bizimkilər üçün də belə bir şərait qurulsun. Bizimkilər də hansısa ki dillə məsələ problemi oldu və ya da daha əziz doğman bir Kanadada özün üçün bir balaca bir yer də olsa özün belə hiss eləyək özümüzə. Çox sevinərdim. İnşallah xeyirlisi. Oldu dostlar, özünə müğayət olun. Mən gedim kebabımı öldürüm. Siz də özünə müğayət olun. İnşallah, salamu aleykum.